Türkiyənin 2005-ci ildən başlatdığı uzun mənzilli tank əleyhinə raket sistemi layihəsi çərçivəsində hazırladığı UMTAS antitank raketlərinin blok 1 və blok 2 modelləri 2024-2025-ci ildə Türkiyə Silahlı Qüvvələrinin inventarına daxil ediləcək. Qeyd edim ki, raketin ilk modelləri inventara daxil edilmişdi və onların uçuş mənzili 8 km təşkil edir. Amma blok 1 və blok 2 modelləri daha uzun mənzillər sahib olacaq. Belə ki, blok 1 modeli yerdən atılarsa 16 km, havadan atılarsa 20 km və daha çox mənzil qət edəcək. Blok 2 versiyası isə yerdən atılarsa 32 km, havadan atılarsa 50 km və daha çox mənzil qət edə biləcək. Raket yüksək partlayıcılı döyüş başlığından, antitank döyüş başlığından və termovalik döyüş başlığından istifadə edir. Həmçinin bu raketlər infraqırmızı axtarıcı başlıqlarla və yarı aktiv lazer başlıqları ilə təchiz edilmişdir ki, bu sayədə də hədəfə həm mərkəzdə idarə olunaraq, həm də avtonom şəkildə gedə bilirlər.